Bu məni öldürür. Bir daha. Həmişə belə açır. Mənim həyat yoldaşım da içəridə oturub. Ay Allah. Sən də belə açsan da özünə əziyyət Oğul vermə. deyə, oğul deyə atasına oxşuyur. Atasına oxşuyur. Dana balam atasına oxşuyur. Balam, maşını yavaş sür. Anam biraz şeyin asazdı. Niyə axşamazdan yaxşı? Anam sağ qurban olsun. Ay sağ ol balam. Nənən elə deyir. Dünən qaynanam mənim telefonumu zəhdi cavab vermədi ha. Sonra da zəng eləmədi. Yox. Nəsə var. Nəsə var bu arvadda. Bu Xala hələ də açıq axtarır. Açqım hə, zəl qalsın o qar topun. Günah özümdə oldu. Hə də biz çəki çəkdirəndə Ay, qarlı bir heç şəhərə çıxıb biz gəzmədik ay Sara. Heç qız qıza gəzmədik. Sabah saat 8-də səni yuxudan qaldırıram, mindirərəm səni avtobus, avtobusdan metro, metrodan çıxırıq şəhərin o başından. Səmə-səmə, səmə-səmə peşkom gəzə-gəzə gəlirik. Sabah mən də Dünən ki gedirəm. yatmıyordun onda nə yatıyorsun? Yatmayaq biz. Vəsə. Vaxt az qalıb, çıxıb gedəsiyəm. Nə yatırsan məncə? Ha, mən buna qaynanəlik eləyəmədim ay başı. Kim yaxşı qaynanəlik eləyir, mənə yazsınlar. Gəlinə nə tər eləmək lazım ki, gəlində qorxu yox. Bu mən vapşə qorxmur. Nə gülürsən? Vay səni.